Dünya sivilizasiya mərkəzlərindən biri olan Naxçıvan tarixi, mədəniyyəti və təbii gözəllikləri ilə həmişə dünyanın diqqət mərkəzində olub. Havasında, suyunda, torpağında minillərin ruhunu yaşadan bu qədim diyar özündə dünya tufanını, Nuh babamızın izlərini saxlamaqdadır. Dünyaca məşhur səyyahların əsərlərində, elimizin daş yaddaşında bu yurdun qədim tarixi ilə bağlı çox saylı faktlar var. Gəmi qayamaz, əsabi kəyfimiz bugün bütün dünyanı heyrətləndirməkdədir. Bu diyarda bərq vurub dünyanın gözünü qamaşdıran bir tarixi məkan da Duzdağdır. O Duzdağ ki, Nuh babamızın adı ilə bağlıdır. O Duzdağ ki, yurdum insanının canında, qanında, qan yaddaşında, sözündə qərar tutub. O Duzdağ ki, mifik təfəkkürümüzdə doğulub, ədəbiyyatımızda boy atıb, neçə-neçə əsərlərə mövzu olub, sözümüzün duzuna çevrilib. Sözümüzün duzu Duzdağımız olub. Bəşər tarixinin ən qədim sivilizasiya mərkəzlərindən olan Naxçıvan mədəniyyətinin, Naxçıvan tarixinin ən möhtəşəm abidələri, Naxçıvan tarixinin min illərlə yaşayan mühür daşı olan Duz mədəniyyəti və Duzdağ, Naxçıvan Duzdağının öyrənilməsi, tədqiqi istiqamətində əldə olunmuş nailiyyətlər deməyə əsas verir ki, Naxçıvan Duzu, Naxçıvan Duzdağı bəşər mədəniyyətinin ən qədim mərkəzlərindən biri kimi, bəşər mədəniyyətinin ən böyük daşıyıcılarından biri kimi, 5000 ildən artıq şəhər mədəniyyətinin mövcud olduğu Naxçıvanın məhz folklorunda, məişətində, ədəbi mühitində də duzla bağlı inamların formalaşmasına zəmin yaratmış və Naxçıvan folklorunun öyrənilməsi, Naxçıvan folklorunun sistemləşdirilməsi, toplanılması istiqamətində görülən işlərin nəticəsi də deməyə əsas verir ki, artıq Naxçıvan folklorunda Naxçıvan tarixinin minillik yaddaşı olan Duz mədəniyyəti, Duzdağ mədəniyyəti və Duzla bağlı inamlar, inancılar, atalar sözləri, məsələlər və ən müxtəlif əsviyyətdə folklor janrlarında Duz faktorunun ön plana çəkilməsinin çoxsaylı nümunələri vardır. Bu mənada folklorla ədəbiyyatın paralel inkişafı, bədii ədəbiyyatın daim folklordan, xalq yaddaşından bəhrələnməsi, ənənəsinin davamı kimi Naxçıvan ədəbi mühitində də folklordan gələn təsir kimi, xalqın həyatı və məişəti, xalqın tarixindən gələn detal kimi məhz bədii ədəbiyyat nümunələrində də duzla bağlı faktorların, duzla bağlı inamların, duzla bağlı folklor nümunələrinin işlənməsi artıq Naxçıvan folkloru və ədəbi mühitində Duz mövzusunun diqqət mərkəzinə çəkir və bu istiqamətdə tədqiqatlar üçün müəyyən stimullar verir. Ən qədim dövrlərdən duz insanların həyatında vacib və vazgeçilməz bir əhəmiyyət daşıyır. Bəlkə də buna görədir ki, başda Azərbaycan xalqı olmaqla bütün dünya xalqlarının düşüncə və həyat tərzində duzun xüsusi bir yeri olduğunu müşahidə edə bilərik. Duz həm insanların inanc sistemində, həm xalqların həyat tərzində, adət-ənənələrində yaşamaqdadır. Eyni zamanda hər bir xalqın həyatında, hər bir insanın həyatında duz əhəmiyyətli bir yer tutmaqda və olduqca mühüm keyfiyyət kəsb etməkdədir. Hətta müxtəlif mənbələrə müraciət eləsək, ən qədim müqəddəs dini kitablarda belə duzla bağlı olduqca müqəddəslik ifadə edən fikirlər yer almaqdadır. Hətta qədim inanc kitablarından olan əhd-i ətik və əhd-i cədiddə belə duzla bağlı olduqca maraqlı fikirlər səsləndirilir. Məsələn, qeyd olunur ki, Rəbbinin qarşısında əbədi duz əhdidir və yaxud torpağın duzu Allahın tərifini anlatsın kimin ifadələr duzun nə qədər mühüm əhəmiyyət kəsb elədiyi və duzun özündə nə qədər böyük bir məna yükü kəsb elədiyini ifadə eləməkdədir ki, bu mənada duz hər bir xalqın həm də həyat və düşüncə tərzinin meyarına çevrilmiş onun mədəni göstəricilərindən biri kimin əhəmiyyətlə qeyd olunmuşdur. Bu cəhətdən qeyd eləməliyik ki, Azərbaycanın Naxçıvan Muxtar Respublikasında məhz duzla bağlı xeyli sayda olan adət-ənənələr, rituallar, ayinlər və inanclarda yaşayan duzla bağlı davranışlar, o cümlədən duzla bağlı müxtəlif yer adlarının səsləndirilməsi
Və bu kimi digər hallar duzun nə qədər doğma bir nemət olduğunu vurğulamaqdadır. Duzla bağlı məqamlar ümumiyyətlə elmin müxtəlif sahəsində özünü göstərməkdədir və elmin müxtəlif sahələrində, ümumiyyətlə Naxçıvan Muxtar Respublikasında duzla bağlı məqamlar araşdırılır. İstər tarix olsun, istər kimya sahəsi olsun, istər ədəbiyyat olsun, yəni duzla bağlı məqamları, faktları axtarıb araşdırmaq, ortalığa çıxarmaq üçün bir çox alimlər illərdir ki, fəaliyyət göstərirlər və bunun nəticəsi olaraq cilt-cilt kitablar, maraqlı elmi məqalələr meydana çıxır. Duz bütün türk dünyasının mifologiyasında, bədii düşüncəsində özünə məxsus yer tutur. Türk xalqlarının folklorunda sağlam yer tutan duz, Azərbaycan xalqının da inanc sistemində, xalq yaradıcılığında və bədii ədəbiyyatında müqəddəs nemət kimi xatırlanmaqdadır. Xüsusilə Azərbaycanın ayrılmaz tərkib hissəsi olan Naxçıvan ərazisində folklor nümunələrinin çoxluğu Naxçıvan duzunun şöhrətini 1-5 artırır. Duzla bağlı tapmacalarda, atalar sözlərində, bayatılarda, rəvayətlərdə Naxçıvanın adının çəkilməsi isə birbaşa duzlaqla bağlıdır. Söz yox ki, bu qədər xalq yaradıcılığı nümunələrinin mövcudluğu mayasını şifahi ədəbiyyatdan alan yazılı ədəbiyyata da təsirsiz qalmır. Qeyd edək ki, Naxçıvan folklorunun, Azərbaycan folklorunun tərkibində regional xüsusiyyətlərindən ən başlıca cəhət məhz Naxçıvan duzdağının folklor nümunələrində geniş şəkildə Naxçıvan duzu ilə bağlı müxtəlif nümunələrin geniş şəkildə işlənməsinə şərait yaratmışdır. Folklor nümunələrində, Naxçıvandan toplanmış folklor mətnlərində duzla bağlı ən müxtəlif səviyyədə dəyərləndiriləcək və eyni zamanda tarixi, sistemli tarixi kontekstdən dəyərləndirdikdə müxtəlif tarixi dövrdə, yəni Muxtar Respublikada duz çıxarma mədəniyyətinin keçdiyi müxtəlif tarixi dövrlərlə səsləşən folklor nümunələrinin mövcud olması məhz Naxçıvan folklorunun Naxçıvan folklorunda yaranmış, xalqın yaddaşından qidalanan duzla bağlı folklor nümunələrinin günümüzə doğru cilalanaraq gəlib çıxması və bunun bu faktorun ən müxtəlif janrlarda, ən müxtəlif nümunələrdə özünə məxsus şəkildə əksini tapması deməyə əsas verir ki, folklorumuzun ən əski janrlarından olan inamlar, inanclar və sinamalarda duzla bağlı müxtəlif aspektlərin dəyərləndirilməsinə əsas verir və Naxçıvan duzunun folklor nümunələrində geniş şəkildə əks olunması bədii ədəbiyyatımıza da özünə məxsus şəkildə təsir etmişdir ki, bu mənada istər son dövrlər, müstəqillik illəri Naxçıvan ədəbi mühitində duzla bağlı müxtəlif faktorların ədəbiyyatımızın bədii mətnin mövzusuna, bədii mətnin tərkibinə qatılması, eləcə də əvvəlki dönəmlər Naxçıvan ədəbi mühitində də bu aspektin diqqət mərkəzinə çatdırılması, böyük şair, nəğməkar şairimiz Naxçıvan torpağının yetirməsi, İslam Səfərli yaradıcılığında Naxçıvanın duzu, qızı, qarpızı kimi artıq deyimləşmiş fikrin, ifadənin öz əksini tapması və sonrakı dövrlər, son dövrlər ədəbiyyatımızda da Naxçıvan ədəbi mühitində də duzla bağlı müxtəlif nümunələrin, folklordan gələn müxtəlif inancların, məsələlərin, atalar sözlərinin bədii mətnində işlənməsi, Naxçıvan duzunun, Naxçıvan duzdağının, Naxçıvan tarixinin möhürdaşı olan duz faktorunun yeni tədqiqatlara imkan verməsi, yeni tədqiqatlara stimul verməsi gərəyini ortalığa qoyur. Azərbaycan ədəbiyyatı nümunələrində, ümumiyyən türk düşüncə sistemində duzla bağlı olan müxtəlif fikirlərin səsləndirilməsi, duzun həm maddi nemət olması, həm də maddi nemət, özü də vacib maddi nemət olmasından irəli gələrək, insanların həyatı və düşüncəsinə olduqca geniş müstəvidə təsir eləməsinə səbəb olmuşdur. Çoxsaylı dil elementlərinə diqqətlə fikir versək, görə bilərik ki, duz sözünün müxtəlif predmetlərlə, obyektlərlə qarşılaşması olduqca çoxsalarlı mənaların yaranmasına gətirib çıxarmışdır. Buna görə də biz ədəbiyyat tariximizə nəzər saldıqca müxtəlif şairlərimizin və yazıçılarımızın əsərlərində
duzla bağlı istifadə olunan müxtəlif söz və ifadələr olduqca geniş müstəvidə çoxçararlı və çoxsaylı məna yozumlarının yaranmasını şərtləndiribdir. Bu cəhətdən bəlkə də demək olar ki, sözlər arasında duz ifadəsi ən çox məna yaratma gücünə malikdir ki, onun müxtəlif sözlərlə birləşməsi artıq dildə aforistik ifadələrin də formalaşmasını şərtləndirmiş, eyni zamanda müxtəlif ritualların, ayinlərin, inazların məğzinə, nüvəsinə çevrilə bilmişdir. Hələ Yusif Balasağlıdan başlayaraq biz çoxsaylı sənətkarların adını çəkə bilərik ki, onların yaradıcılığında duzla bağlı olduqca maraqlı fikirlər səsləndirilməkdədir. Məsələn, Yusif Balasağlı əsərlərində birində deyir ki, ad almaq istəsən, duz çörək yedir və yaxud da duz çörək verənlər bilirlər yəqin, səxavət rəmzidir insaniyyətin. O cümlədən biz bu kimi fikirlərə böyük Azərbaycan şairi İmadəddin Nəsiminin, böyük Səfəvi hökumdarı Azərbaycan şairi Şah İsmail Xətainin, Məhəmməd Füzulinin, Molla Pənə Faqifin, Molla Vəli Vidadidin, o cümlədən Türk dünyasının görkəmli şairlərin Əli Şir, Nəvainin və çoxsaylı başqalarının yaradıcılığında duzla bağlı istifadə olunan belə fikir və ifadələrə rast gələ bilirik. Şah İsmail Xətai belə bir fikir ifadə edir ki, bağrımla gözüm yaşım evində çox oldu gözün nəmək yedi nan və yaxud da Molla Pənə Faqif bunu başqa formada sözü duzlu olur, dodağı şəkər kimin ifadə eləməkdədir. Ümumiyyətlə, bu nümunələrə diqqət eləyəndə bizim fikrimizi çəkən bir məqam ortaya çıxmaqdadır ki, duz müxtəlif obyektlərlə, predimentlərlə birləşməklə eyni zamanda meyara çevrilir. Bu mənada bütün ədəbi variantları, bütün ədəbi materialları toplamaqla bir fikir gəlmək olar ki, duz ümumiyyətlə Türk düşüncəsində, Azərbaycan ədəbi fikrində gözəlliyin, etibarın, hüsnün, məlahətin meyarına çevrilir. Bu mənada o eyni zamanda məna çalarlarında məhz bu kimi mənaları ifadə etməkdədir. Sözü duzlu olur, dodağı şəkər. Hekayəti şirin hekayət olur. Sahibi saqqal əgər yüz ola sahir sözlü, yəni başdan ayağa ləhcəsi şirin, duzlu. Mənəvi dünyamızda, bədii düşüncəmizdə daşlaşan duz, klassik irsimizdən bugünə qədər sözümüzə duz qatmaqdadır. Nizaminin, Füzulinin əsərlərində ışıldayan duz, bütün ədəbi dövrlərdə şairlərə ilham mənbəyi olub. Bütün dövrlərdə söz sərrafları duzun şəninə əsərlər yaradıb, duzu vəsv eləyib, duzu müqəddəs sahiblər. Ərazidə göz dəymə ilə bağlı müxtəlif ayin və rituallar keçirilməkdədir. Məlum məsələdir ki, göz dəyməni aradan qaldırmaq üçün insanlar arasında müxtəlif ayin rituallar icra olunur ki, bunlardan məşhuru üzərlik dolamadır, üzərlik yandırmadır. Dahi Nizami Gəncəvi də maraqlı fikirlər söylüyür ki, bədnəzər özü tək eyləməz əsər, günahkar qarşıda cilvələnəndir və göz dəyməni aradan qaldırmaq üçün təkcə üzərlik salma deyil, yəni duzdan istifadə edərək həmin göz dəyməni aradan qaldırma ritualı da mövcuddur ki, söyləyərlər ki, demək, ulular söyləyərlər ki, analar, nənələr göz dəyməni aradan qaldırmaq üçün demək, bir çimdik duz ələ alar. Əsasən də göz dəymə fikir düşünərlər ki, uşaqlara daha çox təsir edər, az yaşlılara. Bir çimdik duzu ələ alar, uşağın başına hərliyər və ocağa atarlar. Bu zaman o cümlədən poetik nümunələrdə söylənirlər. Onlardan biri belə olar ki, belə söyləyərlər ki, duz ocaqda qız. Yansın kül olsun, balama deyən göz. Ancaq bəzi regionlarda ocağa atarlarsa, bəzi regionlarda da duzu suya tökmək daha yəni məqsədə uyğun hesab olunur. Bu da yəni ocaq həmin bu ritualdan ocaq və od və su kultunun qədim türklərdə mövcud olduğunu, bugünkü gündə həmin ritualarda onun qalıqlarının qaldığının sübutudur.
Və hami ruhlara qurban vermə mərasimi də burada özünü göstərir. Elə Novruz bayramında bizə məlum olan, yəni cücərdilmiş səmənləri Novruzun 13-cü günündə hami ruha, yəni su kultuna qurban vermə mərasimi icra olunur ki, duzun da başa hərlənəndən sonra suya atılması həmin ritualın qalığıdır. Yəni hami ruha nemətin qurban verilməsi məsələsi. Bu ədəbiyyat nümunələri artıq sonraki dövrlərdə də özünə yer alır və bu faktlar daha da genişlənir. Bunu qeyd eləməyə ehtiyac bilirik ki, ədəbiyyat tariximizdə belə nümunələri daha çox saylı faktlarla müşahidə eləmək mümkündür. Amma elə nümunələr var ki, onlar bilavasitə duza və yaxud da ki, Naxçıvan duz dağına həsr olunmuşdur. Bu mənada biz Xalırza Ulu Türkün marallar da duz yermiş, o cümlədən Qabilin duz, Fişət Qocanın Duz Dağı, Ələmdar Quluzadənin Duz Dağ kimin əsərlərinin adlarını çəkə bilərik ki, bu əsərlərin hər biri ayrılıqda duza və yaxud da ki, duz dağına həsr olunmuşdur ki, burada da söhbət Naxçıvan duzundan və Naxçıvan duz dağından getməkdədir. Hətta Marallar da Duz Yermiş adlı əsərində xalqımızın böyük şairi Xəlirza Ulutürk uşaqlar üçün yazdığı bu nümunə ilə məhz duzun əhəmiyyətini vacib maddi qida neməti olduğunu şirin poetik dillə uşaqlara ifadə eləməyə başa salmağa çalışır. Bəli, maral duz istəyər, ceyran özü sevər duzu, duz tabağı dolan kimi yalar duzu, qoyun quzu. Kimin müxtəlif fikirlərlə çox sevimli bir şirin tərzdə, bəlkə də bunu da deməyə ehtiyac var ki, duzlu bir anlatım şəklində uşaqlara başa salmağa və izah eləməyə çalışır. Və bu şeirdə uşaqlar müşahidə edir ki, bütün heyvanlar üçün, bütün canlılar üçün duz elə bir qida mənbəyidir ki, onlar duza çatmaq üçün özlərini oda közə vura bilirlər. Buna görə də duzun vacib qida mənbəyi olması məhz bu şeirdə böyük şairimizin məharətli dili ilə uşaqlarımıza çatdırılmaqda və yetirilməkdədir. Bəli, maral duz istəyər. Ceyran özü sevər duzu. Duz tabağı dolan kimi yalar duzu, qoyun quzu. O dağ sənin, bu dağ mənim. Tapar duzu maral haçaq. Duz tabağı boşaldı mı, dada çatar buzlu bulaq. Bəzən onu külək döyür, bəzən onu yağış dolu. At belində xurcuna bax, duzla dolu, duzla dolu. Duzla bağlı məqamlar təkcə inanc sınama nümunələrində deyil, elə Türkiyə çarələrdə də özünü göstərir. Yəni, qədim türklərin daha çox müalicə olunmaq üçün icra etdikləri Türkiyə çarə nümunələrində bunun qalıqları izlənilir. Və məşhur duz torbaları var. Naxçıvan Muxtar Respublikasının ərazilərindən toplanılan nümunələrə əsasən ulularımız duz torbalarından geniş şəkildə istifadə edərdilər. Ağrıyan dişin üzərinə duz torbası qoymaq və yaxud ağrıyan başa duz torbası qoymaq, digər nahiyələrə isinmiş duz torbalarından istifadə etmək həmin ağrıların aradan qaldırılması üçün yəni icra olunur. Və duzla bağlı məqamlar Naxçıvan Muxtar Respublikasının ərazisindən toplanmış bayatı nümunələrində də öz əksini tapır. Məsələn, qalanın boz dağları basıbdır toz dağları. Min dərdin dərmanıdır Naxçıvan duz dağları. Müasir Azərbaycan ədəbiyyatında da duzla bağlı yazılmış əsərlər az deyil. Zəngin ənənələrə malik ədəbiyyatımızın çağdaş təəssübkeşləri bu gün də duzun şəninə bədii nümunələr yaradır. Azərbaycanın bütün bölgələrindən Naxçıvan duzuna şairanə bir ruhla təriflər deyilirsə, ola bilərmi ki, bu torpaqda doğulub, bu diyarda boya başa çatıb, havasından bu neyməti ciyərlərinə doya-doya çəkən Naxçıvanlı qələm sahibləri dünyanın möcüzəsi, Duzdağdan, duzdan yazmasınlar. Ümumiyyətlə, Naxçıvan ədəbi mühitində qeyd eləməyə özümüzə borc bilirik ki, duzdağla bağlı, duzla bağlı olduqca çoxsaylı şeir nümunələri vardır. Çoxsaylı ayrıca şeir nümunələri var ki, bu şeirlərin hər biri məhz duza, Naxçıvan duzdağına həsr olunub, ondan bağlı müxtəlif fikirləri səsləndirməkdədir. Bu əsərlər içərisində biz İlman Həbibin Duzlu Uşaqlar, görkəmli alim və şair akademik İsəhəb Bəlinin Duzdağ Odası, Muxtar Qasımzadənin Duz Sarayı və o cümlədən Duzdağın Fərhadları,
Vaqif Məmmədoğlu'nun Duz Dağı şeylər silsiləsi. Ha belə müxtəlif nümunələrdə biz belə faktları müşahidə edə bilərik. Demək olar ki, bu nümunələrin hər birində Duzla və Naxçıvan Duz Dağı ilə bağlı olduqca maraqlı fikirlər səsləndirilməkdə və özünə yer tapmaqdadır. Məsələn, qeyd eləyək ki, bu nümunələrdə vacib diqqəti çəkən məqamlardan biri məhz Naxçıvan Duz Dağının özündə daşıdığı böyük bir tarixi epoxanı, böyük bir tarixi məsələləri ehtiva eləməsidir. Naxçıvan Duz Dağını bir müdrik qocaya bənzədən Asim Yadigar öz əsərində Nuhun yadigarıdır. Naxçıvanın Duz Dağı misrası ilə ifadə eləməklə bərabər, həm də bu misranı öz əsərinin adına çevirməklə burada məhz bir müdrik qoca timsalında Naxçıvan Duz Dağını danışdırmaqla böyük sirlərin agah eləyəcəyindən xəbər verməkdədir. Doğrudan da Naxçıvan Duz Dağı şairin də dediyi kimi və müxtəlif şairlərin də müraciət elədiyi kimi artıq çox böyük bir sirlərə agah eləmiş insanları və Naxçıvanın ən qədim tarixindən, mədəniyyətindən, düşüncəsindən xəbər vermişdir. Bu mənada şairlərimiz məhz bu şanlı tarixi öz əsərlərində dilə gətirməklə Naxçıvan Duz Dağının və Duzunun şöhrətindən bəhs eləmiş, eyni zamanda Naxçıvanın tarixini, mədəniyyətini, insanların həyat tərzini, düşüncəsini, folklorunu açıb poetik dillə ifadə eləmişlər. Haça dağdan günəş qalxır, baxıram. Yaylaqların sinəsinə qalxıram. Tunç zirvələr sıx dumana bürünür. Boz sürülər yamaclarda sürünür. Gəlin gəzək, bu da yaxşı güzərdir. Mələşsə də kərə qoyun ağ quzu, məncə bundan daha xoşdur, gözəldir. Naxçıvanın duzu, qızı, qarpızı. Duzla bağlı məqamlar təkcə inanc sınama nümunələrində deyil, elə türkə çarələrdə də özünü göstərir. Yəni, qədim türklərin daha çox müalicə olunmaq üçün icra etdikləri türkə çarə nümunələrində bunun qalıqları izlənilir. Və məşhur duz torbaları var. Naxçıvan Muxtar Respublikasının ərazilərindən toplanılan nümunələrə əsasən ulularımız duz torbalarından geniş şəkildə istifadə edərdilər. Ağrıyan dişin üzərinə duz torbası qoymaq və yaxud ağrıyan başa duz torbası qoymaq, digər nahiyələrə isinmiş duz torbalarından istifadə etmək həmin ağrıların aradan qaldırılması üçün yəni icra olunur. Və duzla bağlı məqamlar Naxçıvan Muxtar Respublikasının ərazisindən toplanmış bayatı nümunələrində də öz əksini tapır. Məsələn, qalanın boz dağları basıbdır toz dağları. Min dərdin dərmanıdır Naxçıvan duz dağları. Naxçıvanın duz dağı, duz təpəsi, duz dağı, çəkdi yar sinəm üstə dağ üstündən yüz dağı. Əziziyəm, narın al, heyvasını al, narın al, yolun düşsə duz dağa, daş duz alma, narın al. Durna tək süzən olmaz, bu dərdə dözən olmaz, bircə çimdik duz üstə qonşudan küsmək olmaz. Baxca gülün canıdır, qızıl gül xırmanıdır. Naxçıvanın duz dağı dərdlərin dərmanıdır. Çay aşağı buz gəlir, dəstə-dəstə qız gəlir. Bir əlində çörək var, bir əlində duz gəlir. Ərazidən toplanmış tapmaca nümunələrdir. Yəni, əqli inkişafı, əsasən də az yaşlılarda əqli inkişafı artırmaq üçün tapmaca nümunələri olduqca yəni, diqqət çəkəndir. Bunların da içərisində həm açması duz olan, həm də yəni, içərisində duz sözünün müşahidə elədiyimiz tapmaca nümunələri olduqca çoxdur. Bunlardan bir-iki nümunə söyləmək mənə elə gəlir ki, fikrimizi sübuta yetirər. Demək, Məni çox yemək olmaz, mənsiz də yemək olmaz. Heç yerdə yoxdur, Naxçıvanda çoxdur. Açması duz olan bu nümunənin, yəni bu nümunə duzun məkanının Naxçıvan Muxtar Respublikası olduğunu sübuta yetirir. Və yaxud atılıb düşər duzsuz, qırmızı bişər duzsuz. Açması qovurğadır,
məlum olduğu kimi, yəni burada da duz sözü aşkarlanır, özünü göstərir. Əzizinəm duz bəndi, duz bərəsi, duz bəndi. Bir bağa qonaq oldum, 100 arxı var, 100 bəndi. Bunun da açması bulaqdır, ancaq duzla bağlı məqamı da burada aşkarlayırıq. Təkcə söylədiyimiz nümunələrdə deyil, həm də epik janr nümunələrindən olan nağıl, əfsanə, rəvayət, lətifə nümunələrində də biz duz faktını, duz məqamını aşkarlayırıq ki, bu da yəni köklü məsələləri, qədim türklərdən, dünya görüşündən irəli gələn məsələləri özündə əks etdirir. Yəni duzun müqəddəs nemət olduğu, su kimi duzun da yəni inkar olunmaz nemət olunduğu, yəni həyati əhəmiyyətə malik bir nemət olduğunu sübut edir. Duzla bağlı bayatı nümunələrindən savayı el arasında atalar sözü və məsələlər də geniş şəkildə istifadə olunur və bu atalar sözü və məsələlərin içərisində qədim türklərdə duz çörək məsələsi öz əksini tapır. Yəni insanlar duz çörək kəsdiyi insanla bir ömür boyu dost, yoldaş, bir-birinə arxa dayaq olur. Yəni o münasibəti duz çörək xatirini kəsmir. Və dahi Nəsimi də duz çörəyin yalnız onun qədrini bilən insanla kəsilməyini tövsiyə edir və söyləyir ki, ey Nəsimi aqibət yelə verər, bir vəfa ilə yiyən naun önəmək. Yəni, duz çörəyi də onun qədrini bilən, onun dəyərini bilən insanla kəsmək lazımdır və bir vəfa ilə yiyən duz çörək, yiyilən duz çörək boşa gedər, yelə gedər demək olar ki və duz çörəyi itirməməyin əbədi, yəni bu münasibəti saxlamağı özündə əks etdirən atalar sözü və məsələlər mövcuddur ki, bunu Naxçıvan Muxtar Respublikasının ərazilərindən toplanmış nümunələr də sübut edir və duz çörək haqqı, duz çörək, düz çörək kimi məsələlər, yəni söylənilən fikirlərin sübutudur. Və bu nümunələrin çoxunda duzla qız qarşılaşması bizim diqqətimizi çəkir. Belə ki, bu nümunələrin əksəriyyətində istər bayatı, istər atalar sözü məsələlər duzla qız qarşılaşması məsələsini ortalığa qoyur. Məsələn, elə Naxçıvan Muxtar Respublikasının ərazisindən toplanmış bayatı nümunələrin birində söylənilir ki, Naxçıvanda duzdumu, duz altından buzdumu, gözəllər dəstə-dəstə 50-dimi, 100-dimi və yaxud qız yükü, duz yükü deyərlər. Ananın duz çörəyi, qızın yavanlığı da söyləyərlər. Belə ki, yəni qız və duz qarşılaşması çox məqamda, çox nümunələrdə özünü göstərməkdədir. Silsilə təpələrin dibinə Nuh peyğəmbərin çəkdiyi arx. Daş baltalar, daş çapacaq, oyacaq, qazacaq, baş tapacaq. Duz dağının divarları gümüş rəngli bıçaq. Duz dağ mağaraları daş dövründə ilk oturacaq. Duzdağ yerin tərkində həyat, davam edən çarx. Duz çaylar duzdağ atanın alın təridir, duzdağ ananın ağarmış hörükləridir. Yer üzündə bu ilkdir, kəmikdən axan ilikdir, coğrafiyanın nadir hadisəsidir, qeyri-adi bilikdir. Duzdağ at belində yəhərdir, qədim ilkin şəhərdir. Duzdağ qonur rəngləri közərən ocaq,
sərvəti qucaq qucaq. Duzdağ, içi dümağ, duzdağ. Sərin, buzdağ, çölü yüzdağ. Təpədağ, duzdağ. Həyatın dəyişməz dadı, duzdur adı, düzdür adı. Təpələr torpağa batmış dəvələrin hürgücləridir. Üstündəki teleqüllə gəmiqaya rəsimlərindən qopmuş qədim insanlardan biridir. Danışır, diridir. Babalardan sabaha bəşəriyyətin xitabət yeridir. Duzdağ. Bir də bax, hər an ulu torpağa ərmağan, duzdağ, boylan, qalx, Naxçıvanın yaxasında kilimə oxşayan qəbədir. Duzdağ, kanat yollarla Nuh peyğəmbərin tükənməz duz səbəti, duzdağ, əbədiyyət söhbəti. Ən qədim dövrlərdən bu günə qədər dilimizdə duzla bağlı atalar sözləri, məsəllər, deyimlər, alqışlar, antlar, inanclar bu gün də yaşamaqdadır. Məsələn, bizim ellərdə deyərlər ki, indi onun duza gedən vaxtıdır. Vay duzdan qayıdanda. Bir də deyərlər ki, yuxuda duz görənin və ya duz daşıyanın gerçəkdə dişi ağrıyar. Hətta belə bir inanc da var. Evdən qonşuya duz verəndə, həmin qonşudan kiçik bir pay alarlar. Çünki bizim ellərdə duz evin bərəkətidir deyərlər. Bir gün duz yediyin yerə 40 gün salam ver. Dilimizdə duzla bağlı deyimlər, alqışlar, atalar sözləri, məsələlər də az deyil. Məsələn, axşamdan duza gedən çox olar. Qız yükü, duz yükü. Çörəyinin duzu olmamaq, balasını duz kimi yalamaq. Həccə gedən gəldi, duza gedən gəlmədi. Duzu yeyib duzdağı bulan, gülxarsız, gözəl nazsız, duz sörəksiz olmasın. Duzlu söz can arzusu, duzsuz söz baş ağrısı. Dadsız aşa duz neyləsin, ağılsız başa söz neyləsin. Ağırmaz başına duz bağlama. Mərd ilə duz sörək ye, namərd ilə bal yemə. Düzə inanan duza da inanar. Duzsuz adam üssüz olar. Duzdağ kimi durasan. Bizim də şorbada bir duzumuz olsun. Duzdan ləziz, sudan əziz heç nə yoxdur. Duzuna cimrilik eləyə, çörəyini fətir eylər. Duz sörək haqqını bilməyə kör olar. Duzla bağlı bu və digər çoxsaylı nümunələr bu gün də dilimizdə yaşamaqdadır. Belə rəvayət eləyirlər ki, İbrahim Peyğəmbər uca bir dağın başına çıxıb əllərini Allahın dərgahına açır və deyir, Ey Allahım, mənə övlad ver. Mən bütün dünyaya ehsan verərəm. Onun oğlu İsmail dünyaya gələndə, Peyğəmbər yenə uca dağın başına qalxıb, üzünü göyə tutub deyir. Ey aləmlərin Rəbbi, şükrümü qəbul et və mənə ehsan etmək üçün yol göstər. Bu məqamda onun yanında duzlağı peyda olur. Allahdan ona vəh gəlir ki, bu duzu bütün dünyaya yay. Bu da sənin bütün dünyaya ehsanın olsun. Qeyd edək ki, artıq müstəqillik illərinin tədqiqatlarında Naxçıvan tarixinin kompleks şəkildə öyrənilməsi, tədqiqi, Naxçıvan duzu və Naxçıvan duzdağla bağlı konfransların, elmi kütləvi nəşrlərin həyata keçirilməsi, ensiklopedik və kütləvi toplu nəşrlərin timsalında Naxçıvan duzu ilə bağlı çoxsaylı nümunələrin ortalığa qoyulması, bir mənada da Naxçıvan ədəbi mühitinin məhz
Naxçıvan duzu, Naxçıvan duz dağına yenidən müraciəti üçün stimul yaradır və bundan sonraki tədqiqatlar da Naxçıvan ədəbi mühiti üçün mövzu mənbəyi kimi gərəkli və əhəmiyyətlidir. Naxçıvan duz dağı daşıdığı mühüm tarixi, mədəni və etnografik əhəmiyyətinə görə xalqımızın söz yaddaşında əbədilik yer tutub. Bugün duz dağa dövlətimiz tərəfindən layiq olduğu dəyər verilməkdədir. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin qayğısı ilə Duzdağın hər tərəfli öyrənilməsi istiqamətində ciddi uğurlar əldə olunub. Ali Məclisi sədrinin xüsus sərəncamları ilə Naxçıvan ilkin şəhər və Duzdağ mövzusunda beynəlxalq simpoziumun keçirilməsi, Naxçıvan Duz Muzeyinin yaradılması, Duzdağ Fiziyoterapiya Mərkəzinin 40 illik yubileyinin keçirilməsi və burada yaradılan şərait fikrimizi təsdiq edən amillərdəndir. Bütün bu görülən işlər Duzdağın dünya miqyasında tanıdılmasına, eləcə də Naxçıvanın turizm potensialının da yüksəlməsinə ciddi təsir göstərir. Minillərdir tarixə yoldaşlıq edən Duzdağ bugün minlərlə turistin ziyarət etdiyi bir məkandır. Dilimizdə duzla bağlı bir məqam da var. Yarım qalan işə duz duzlaqda qaldı deyərlər. Yəni, Duzdağ haqqında nə qədər danışsaq da, onu nə qədər vəsf etsək də azdır. Deməli, duzumuz duzlaqda qaldı. Ömrünüzün duzdağına dönməsi diləyilə, hələlik.